Dərs ili açılar açılmaz ötən illərdən qalan narazılıqlar yenidən gündəmə gəlib. Valideynlərin əsas şikayətlərindən biri də müəllimlərin geyimidir. Bununla əlaqədar News 24 AZ-a danışan valideyn bildirib ki, övladı 2-ci sinifdə oxuyur. Qızımın müəlliməsi qısa ətək geyinir, bahalı qırqızıl taxır, qıpqırmızı dodaq boyası çəkir. Uşaq evə gələn kimi dərsindən, tapşırıqlarından çox müəllimənin geyimindən, taxdığı əşyalardan danışır. Olmaz axı, bilmirəm uşağımız moda öyrənməyi göndəririk yoxsa oxumağa. Mövzu ilə bağlı Təhsil Naziri ilə əlaqə saxladıq. Nazirlikdən məsələyə belə münasibət bildirdilər. Ümumi təhsil məktəblərində müəllimlər üçün vahid geyim forması müəyyən edilməyib.